Əlbəttə ki, bu günlərdə koronavirusa yoluxma ehtimalı olan risk qrupuna aid olan insanların bu xəstəliyə yoluxma ehtimalını biz tez-tez müzakirə edirik. Kimlərdir onlar? Yəni, tutaq ki, diabet xəstələri, xroniki xəstəliklərdən əziyyət çəkənlər, müxtəlif yaş kateqoriyasına aid olan şəxslər, hansı ki, bax, onlar yoluxa bilərlər. Xüsusən də, mən deyərdim, endokrin sisteminə bu necə təsir göstərir? Bax, bütün bu məsələləri biz istərdik professionalla, peşəkar həkimlə müzakirə edirik. Bəli, biz biraz əvvəl də qeyd etdik ki, şəkərli qidaların təsiri nə dərəcədədir? Elə şəkərli diabet xəstəlikləri də son vaxtlar ölüm hadisələri ən çox bu xəstələrdə müşahidə olunur və indi müzakirə edəcəyik bu məsələləri Lalə Şamxalova ilə. Sabahınız xeyir olsun, Lalə xanım. Biz ümumiyyətlə birinci bilmək istəyirik, endokrin sistemə bu koronavirus hansı dərəcədə təsir edir? İlk öncə başlayayım, mən koronavirus pandemiyadır bu, dünya bundan vuruşur, dünya bundan çalışır, mübarizə aparır. Endokrin sistemə keçməmişdən əvvəl ilk öncə demək istəyirəm ki, bəzi əhalidə bəzi insanlarımız hələ də buna qeyri ciddi yanaşır, hələ də qripdir deyib keçir, hələ də keçmişdə var deyib keçir, amma yoluxma yolu o qədər hasandır, yayılması o qədər sürətlidir ki, bunu biraz ciddi yanaşıb mübarizəni də bir yerdə etməliyik, güclük birlik güclükdür deyərək yoluxması hasand olduğu qədər ondan qorunması da, müdafiəsi də o qədər hasandır, o qədər məsrəfsizdir. Yəni, maddə o qədər çox məsrəf tələb eləmir. Gündə 6-8 dəfə əllərin yenik yuyulması, yuma qaydaları artıq bunu neçə aydır sosial şəbəkələr bilir qaydalarını. Dezinfektatdan istifadə etmək. Bəzən rastlaşıram, doktor, hansı dezinfektat məsləhətdir? Baha ucuzundan asılı olmayaraq, firmasına asılı olmayaraq bunu gündəlik istifadə etməliyik. Və xəstəliklərdən isə çox geniş məlumat verməyəcəm. Çünki yaş qrupu deyirlər, xəstəlik deyirlər. Artıq bəlkə virusun ilk əvvəllərində, ilk başlanğıcda müəyyən yaş həddi deyirlər 65 yaş üzəri, amma indi bu özünün təsdiqini taxmır. Çünki gənc, orta nəsil, yaşlı, hər bir kəsimiz, bəli, bundan riskliyik. Riskimiz nəyə görə var? Daşıdığımız xəstəliyə görə yox, immun sistemimizə görə, yəni qeyri-aktiv olan immun sistemimizin varlığına görə biz riskliyik. İmmun sistemimizi qaldırmaq üçün zəng eləyirlər, doktor, neyin yiyək, necə qidalanaq, biz diyetanı pozuruq, şəkər xəstələr deyir, biz şirniyyat yemək istəyirik. Yəni, immun sistemimizi qaldıran vasitələr şirniyyat deyil, yağlı ətlər deyil və yaxud da un məhsulları deyil. Birinci növbədə maye qəbulumuz diqqətli olmalıdır. Yəni, günlük necə tələbatımız varsa maye qəbuluna diqqət eləməliyik. Ev şəraitində olsaq da aktivliyimizi itirməməliyik. Yəni, bu aktivliyimiz çox yaxşı ki, televiziyada, sosial şəbəkələrdə bu hərəkətləri gündəlik bizə... Şəkər xəstələri necə eləsin, doktor, onda? Yəni, ona gəlirəm ki, yəni, immun sistemimizi aktiv eləmək demək, şirniyyat yemək demək deyil. Maye qəbuludur, tərəvəzlərlə bol, yaşlılıqlarla dolu qidalardır və meyvələrin çox qidasıdır. Meyvə qəbulunu isə yenə də dəyişilməz olaraq qalır. Axşam saatlarına salmırıq. 8-20-00-dan sonra meyvə qəbulu etmirik. Nəyə görə? Çünki şəkəri qaldıracaq, insulin dirəncimizi artıracaq, çəkimizi artıracaq. Burada artıq fərq yoxdur hansı meyvədən. Bütün meyvələr daxildən bu 20-00 dediyimiz saat. Bəli, bəli, bir alma da, bir çiyələk də, bir gilas da ora daxildir. Yəni, növrədən asılı olmaya. Sadəcə könlün yaralı yeri var, yəqin hansısa meyvələri yemək istəyir ona qədər. Sən yeyə bilərsən. Xəstəliklər hər birimiz dedik ki, riskliyik. Bir dənə daha çox riskdə olan qruplarımız siqaret istifadə edənlər, siqaret çəkənlərdir. Çünki siqaret çəkənlərimiz həm yoluxma riski daha çoxdur, həm də ki, xəstəliyə yoluxandan sonra onunla mübarizə aparmaq riski artır. Çünki nəfəs darlığı əmələ gəlir. O sünün avcıyara gedib gəlməsi ilə bağlı, deyəmə? Bəli, bəli, o aparatda belə istifadə olunsa da bu nəfəs almada çətinliklər yaranır. Ona görə siqaret çəkənlərimiz günü bu gündən, günü bu andan ondan uzaqlaşıb yavaş-yavaş azaltsınlar. Siqaret çəkənin yanında durursansa, demək onun yoluxma ehtimalı da 2-3 metrdə üstü gəlib sənə tapa bilir. Bəli, bəli, o kənardan onu qəbul edənlər daha təhlükəlidir. Təkcə özünə yox, hər kəsə ziyan verir. Bəli, bəli. Bir məlumat səsində dedilər ki, bu koronavirusun məhz havada qalma müddəti bir neçə saat imiş hətta. Yüngüllük olsa da məsafə olaraq uzun məsafələrə yayılmır, amma qalma müddəti yüksəkdir. Maska istifadəsinə görə buna toxunmaq istəyirəm. Maska istifadəsi əslində sağlam adamların maska istifadə etməsi düzgün deyil. Amma virusun havada qalma müddəti uzanır və yoluxma gizli keçdiyinə görə, dövrü gizli keçdiyinə görə biz onu bilmirik ki, kim yoluxub, bəlkə özümüz daşıyacaq, bəlkə ətrafımızdakilər kimsə ona görə maskadan istifadə etmək və giyinik qaydaları kütləvi olan ərazidən uzaqlaşmaq lazımdır. Məcburən işimizlə əlaqədar, məcburən olsaq da bir metr məsafəni qorunmalıyıq. Sələxan, o maska məsələsində bir məsələyə toxunmaq istəyirəm. Demək, deyirsiniz ki, əgər sən sağlamsansa, maska taxmağa ehtiyac yox. Bəli. Bunu necə başa düşək? Bax, tutaq ki, mən sağlamam,
Birdən burada virus var. Bəli, mən yəni, bunu taxıram ki, maskadan ki, o həmin virus gəlib yoluxmasın da mənə. Mən onu dedim. Yəni, mən onu dedim, sağlam oxsa taxmaq düzgün deyil. Amma biz bilmirik ki, kim ətrafında kim yoluxur. Ona görə ehtimalı əldən verməmək üçün maskadan istifadə etməyimiz şərt və vacibdir. Mənfisi nədən ibarətdir, məsələn, maskanın? Sağlam adamın maska taxması. Mənfisi bu dəqiqə ərazilərdə görürsünüz, istifadə olunmuş maskaların ətraflarımızda olması, yerə atılması, sonra maskalar tez-tez dəyişilməlidir. Maskalar tez-tez dəyişilməlidir. Biz dəyişmirik, sutqalıq, bəlkə də 2 gün, 3 gün maskaları gəzirik. Bir də ki, əlçəklə bağlı fikir bir mənalı deyil. Məsələn, yadımdadır bir həkim qonağımız biz. O deyir ki, əlcəklər bu bir səhv fikirdir. Əlcəklər deyilənə görə, yəni sırf həkimlər müəyyən bir operasiyalarda, əməliyyatlarda onu istifadə edirlər. Bu məsələyə sizin münasibətiniz? Yəni əlcəyə mən də deyərdim ki, o qədər də istifadəsini, yəni həm yox, həm hə arasında qalmış. Doğru istifadə etməsə əlcək istifadə edirsə biz sterildən, dezinfektordan mütləq istifadə eləməliyik. Yəni əlcək istifadə etdik, biz əlimizi yumamalıyıq və yaxud da dezinfektordan istifadə etməməliyik. Belə bir qoruyucumuz yoxdur. Amma əlcəksiz də, əlcəklə də biz eyni bir şey etməliyik. Psixoloji bəzən rahatçılıq verir bu əlcək istifadəsi. O zaman qorunmanı 100% etmək üçün tam şəkildə istifadə olunsun. Və kütlədə, əsas kütləvi əhalidən uzaq durmaq, əhalinin sıx olan yerindən uzaq durmaq lazım. Çünki bu virus üçün 2-3 nəfərin də eyni anda yaxın durmağı kütlə sayılır. Ona görə də məcbur olanda da qorunmağımıza üstünlük verməliyik. Bir, bu sezon olaraq, bu dövr olaraq bir dənə immun sistemi qaldıran bir resept demək istəyirəm. Əmək köməkçi bitkisini sizə xatırlatmaq istəyirəm. İmmun sistemini yüksəldən və ağciyərlərimizi qoruyan bitki növlərinin ən başıdır demək olar. Onu plovla elə bir şeydir əmək köməkçi. Çox yeməklərimizdə bugün onu istifadə etməyimiz daha məsləhətdir. Doğğa bilirəm, buğlama deyiləm. Yəni yeməkdə onu, yoxsa belə dəmləmək? Yemək immun sistemimizə təsir edir. Yəni gündəlik bir menyumuzda onun olması həm faydalı qidadır, həm özümüzü qoruyuruq. Əgər nəfəs darlığımız problemimiz varsa, bəlğəm gətirici olaraq biz onun dəmləməsindən 3-4 yarpağını bir stəkan qaynar suya töküb dəmləməsindən istifadə həm daxilə qəbul edərək içə bilərik. Ağız yaraları və daxilə qəbul edə bacarmayanlar isə qarqara şəklində istifadə edə bilər. Hər yerdə bitir, yol kənarında da bitir. Yəni çox bunu məsləhət görərdik. Əmək köməkçi, mütləq bunu nəzərə alın, əziz bizi izləyənlər. Bir də siz endokrinoloq, əlbəttə ki, biz bu məsələyə də toxunmalı. Bəli. Zob xəstəliyi olan, bəli. Şəkər xəstəliyi olan, diabet xəstəliyi olan, onlara məsləhətiniz nə ola bilər? Məsləhətimiz hər nəfəs darlığını zob xəstəliklərdə əlamətlər elədir ki, bizim xəstələrimiz virus məlum olmayanla belə o xəstə şikayətlərlə bizə gəldilər. Onlar bu dəqiqə təşvişdədir, doktor, bəlkə mən yoluxmuşuq. Düzdür, icazələr məhz... Olur, kroniki xəstələrdə də. Bəli, icazə var, həkim qəbulunu bacardığımız qədər axsatmamaq, yəni müayinə vaxtlarımızı itirməmək. Çünki bəzən zəng gəlir, doktor, neyniyək, dərmanı ataq, atmayaq, uzadaq, uzatmayaq, bizdə bu əlamətlər var, virusu gedək kontrola alaq mı, almayaq mı? Kontrolları itirmədən müayinə vaxtlarına diqqət eləməlidirlər. Çünki risklərimiz şəkərli, diabet və zob xəstəlikləri, yəni bizim xəstəliklər daha çox risklidir. Çünki bizdə metabolik sindromdur, maddələr mübadiləsi pozğunluğudur. Əgər birimizdə maddələr mübadiləsi pozğunluğu varsa, demək immun sistem çox zəifdir, çox aşağıdır və bu zamanda virusla mübarizə aparmaq, yoluxmaq riski artır. Ay xanım, gəlin konkret keçək indi bir məsələyə. Bax, bugün izolyasiyada, karantin günlərində. İndi bizi izləyən şəkərli diabet xəstələri olan tamaşaçılar var. Onlar evdədirlər. Evdə onlar nə etməlidirlər? Yəni, bax, evdə onlar adətən gəzməlidirlər, gəzə bilmirlər, indi parka çıxa bilmirlər. Bunu nə cür, bax, o kompensasiya eləməlidir həm qidada, həm hərəkətdə? Qida, şirniyyat uzaqlaşmalıdır, xəmir xörəklərdən uzaqlaşmalıdır. Ət icazə veririk bu dönəmdə, amma yağsız şəkildə icazə veririk. Tərəvəzlər, yaşıllıq boluca menüdə olmalıdır. Dərmanlar, insulinlər vaxtında vurulmalı, vaxtında atılmalı və televiziyada o aktiv hərəkətləri göstərən hərəkətləri göstərirlər. Sosial şəbəkələrdə də göstərirlər. Yəni, bizim idman rubrikamıza baxsınlar. Mən onu izləyirəm və özümdə də tətbiq edirəm. Yəni, gün ərzində ümumiyyətlə fərq varmı? Biz hansı xəstəliklər nə qədər idman etməlidir, neçə dəqiqəsi ya saatı, ümumiyyətlə onun onların təsiri var mı? Gün ərzində aclıq, toxluq, axşam, səhər heç bir fərq etmədən 40-45 dəqiqə bu hərəkətlərə vaxt ayırıb günlük enerji tələbatımızı heç olmasa, bu çox 50-40% da olsa bunu ödəməliyik. Yəni, karantin demək yeyib yatmaq demək deyil, yeyib ev şəraitinə qalıb psixi gərginliyə qapılmaq deyil. Bir də bir nüansı çatdım, bu dəqiqə əsəb gərginliyi, psixoloji pozuntular daha çox rastlaşırıq. Niyə? Çünki mənbəyi məlum olmayan
hər bir şeylər paylaşılır, hər bir məlumatlar paylaşılır, amma əsassızdır. Mənbəyi məlum, mənbəyi etibarlı mənbələrdən oxusunlar məlumatı, canlı efirlərdən, televiziyalardan, mütəxəssisindən eşitsinlər, yəni virusu da yayılmasında, xəstəliyin də ağırlaşmasında. Murad xanım, bax, biz yaşlılardan danışdıq diabet xəstəliyindən, amma unutmayaq ki, həm də balaca uşaqlarımız da diabet xəstəliyindən şəkərdən əziyyət çəkir. Zəng olunur, müraciətlər məsələ bu barədə olur. Naxçıvandan bir tamaşaçımız zəyə vurub, bizdən soruşur ki, bax, bu uşaq aktivdir, uşaqdır da, indi uşaq oynamağa hərəkəti öyrəşir. Uşaqlarda daha çox kürsün. Çoxlu maliyyə qəbul edir. İndi bax, bu şəkərin daşıyıcısı olan bu uşaqlara, belə uşaqlara məsləhətiniz gəlir, valideynlərə, məsələn, onların yemək proporsiyası nəcür olmalıdır, hərəkət proporsiyası bu haqda danışaq. Yəni, uşaqlarda o qədər də problem yaşamırıq bu dövrdə. Çünki müraciətlərə baxırıq ki, orta nəsil yaşlılarımızın şəkərləri biraz yüksək səviyyələrə qalxıbdır bu karantin dövründə, amma uşaqlarda tam əksinə normal evdə aktivlikləri var. Şirniyyat qəbulu. Ümumiyyətlə dayandırmalıdır, yəni uşaqda immun sistemini artırım, şəkər, şokolata keçim bu ümumiyyətlə olmamalıdır. Tərəvəzli qidalar olmalı, uşağın hərəkətinə uyğun biz tip 1 diabetdir uşaqların diabeti və o zaman onlarda porsiyalar və insulin vurmaqlar tam fərqlidir. Yəni bilavasitə biz orada karbohidrat sayımını valideynlərə öyrədirik və karbohidrat sayıma uyğun olaraq günlük bolus insulinlər vurulur. Yəni uşaqda diabet deyilsə burada müalicə ancaq insulin müalicəsidir və insulin müalicəsi də elə bir faktordur ki, elə bir məhumdur ki, biz bu uşaqlarda biz bunu hərəkətini də nəzərə alırıq, aktivliyini də nəzərə alırıq. Bəs o şirniyyatlar idi, şəkəri dayandırmaq lazımdır. Uşaqdır, yəni təbii ki, olmaz sözünü biraz da olsa başa düşmür. Onu nəyinə nəvəz edə bilər? Quru meyvə ilə nəvəz edə bilər? Heç bir, yəni uşaqdır, şirniyyat istəyəndə biz bunu kəsmə deyirik. Çünki kəsməyə uşaqlarda psixoloji bir, hətta böyüklərə biz bunu bəzən çətin başa salırıq. Bəli, məsələn, gecə saat ondan sonra şokolat yeməyi sevən könüllər deyəndə olmaz, yox, olar, olar deyə bilər. Diabet riski yoxdur, diabet təhlükəsinə yaşamayır. Amma ətrafımızda çoxdur, riskimiz çoxdur. Yəni, heç kimi sığortalamayırsa. Nəyə əvəz edə bilərik? Yəni, uşaqlarda şirniyyat veririksə, biz onu bonus insulinlə əvəz etməliyik ki, yəni bir dönəmdə, bir tərəfdə uşağın o istəyini nəzərə alaraq bunu anaya öyrədirik. Karbohidrat sayımı biz nə üçün tip 1 diabetlərə veririk? Həmən insulin müalicəsində bizim köməyimizə çatır. Yeyiriksə, bonusumuzu vururuq, həmən gün üçün sığortamızı qorumağa çalışırıq. Çox sağ olun, Aləfə. Çox xəstələriniz az olsun. Amma siz gələsiniz, arada məsləhət verəsiniz ki, bu xəstələrdən qorunsunlar. Məmnuniyyətlə, sağ olun.